Akşamınız xeyir, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Dəyərli dostlar, bugünə olan ikinci videomuzu çəkilişimiz Nihat balanın evindədir. Gedən işlərimizi inşallah göstərəcəyik. Səhər-səhər çəkilişimiz bir o qədər də uzun olmadı. Səbəb kimi çəkilişi vaxtından əvvəl dayandırdıq. Rayona getdik, təcili işimiz var idi deyə, yəni qəfildən zəng gəldi. Narahatçılıq var idi, o yüzden rayona getdik. İnşallah bugün indi güzel video çekeceğiz sizlere. Baxıb izleyersiniz. Sağ olsun kardeşler, sağ olsun bacılar. Elə birinci video çekilişimizden sonra başa düştüler ki vəziyyətimiz bir o kadar da ürək açan değil, maddi imkanımız zayıfdır. O yüzden yardımlar gəlibdi, güzel de yardımlar gəlibdi. Videomuzun sonunda Allah'ın izniyle qeyd edeceğim. Her birinizden xayiş edirəm, videomuzu beğenin, paylaşın ki çekilişimiz daha çok insanlar tarafından görülsün. Dünya mı? Materialı sabah səhər səhər alıp getireceğim. Qazanam, pul çıxarda bilmirəm, ona göre. Hə, sağ uzaq başı ona material hissəmdədir. Ay yaşa, ay yaşa. Dedim nağdiyalım da ne borcumuz var ki vermirlər. Açığı vermirlər. Yani burada gizlətmək yox, cəmaatda nə gizlədir ki? Yani nisiyə mal bırakmır. Boş var deyən bırakmır. Ona görə də Əmirxan həm də akşam qəşə pul göndərəcək. Kitay qrupu da sağ olsun yardımlar göndərib. İrmaşlı qardaş da göndərib. Rövşən qardaşımız da göndərib. Qazimizin deməli atası Əmirxan həmin balaca qardaş da göndərirdi. İnşallah hələ buradayıq bir neçə saat. Pulumu düzəlsin, sabahlarım nağda pula getirək. Alaq hələ biraz da aşağı alaq ki vallahi borç var deyə mal bırakmırlar. Açığı deyirəm əziz dostlar. Yəni öz borcumuzdan da başqa borçlar var. Yəni layihədən kənar rayonumuzdan bir nəfər bizim adımıza rayonumuzdan material götürübdü. Mənim adıma yazdırıb, o da verə bilmir. Anası qəfildən dünyasını dəyişdi. Yəni gözləmədiyi halda cavan anası dünyasını dəyişdi. 3300 manat borcdu. O da qalıb boynumda. Yəni mən götürüb vermişdim. İndi vəziyyət belədir. O yüzden material çıxarda bilmirik nisiyə. Buna görə gözləyirik ki nağdı pulla gedib alarıq inşallah. Xahiş edirəm dəstək olun hörmətli izləyicilər. Maddi dəstək olun. Nəyə gücünü çatır maddi dəstək olun. Allah sizləri qorusun inşallah. Dönmüyorum ben siz. Ha maşallah. Ha maşallah kitaplar. Maşallah gönlüm. Sağ olun. Sağ olun. Esra. Salamatçılık. Şu anda salamatçılık. Gördün mü öyle bir kızarım he? Günden olay. Gözüm kızarıp dersin. Yoksa Mahir'e geldi. Yok biraz kızarıp dersin. Açkı var da maşallah boşluğunda. İsteyebilir. İsteyebilir. Kahpeyesi ve şuası. Lan pis var. Biri var açkı var da bırak. Biri var. Kim, kimdi o? Tanımaz seni diyorum. Berdan'dı. Ha, izleyicimizdi. Ha, gel materyal götürmüştü ya. Dedi yani sen öz adını götürme. Ayda bir dəfə çom vuracağım da. 500-500, 1000-1000. O da Allah rəhmət eləsin. Anası rəhmətə yetibdi. Allah rəhmət eləsin. O boşluq qalıb boynumuzda. Ona görə də sevirəm. Qismət Allahdan. Sağ olsun. Kitay qrupu içindən. Kitay qrupu. Gözəl yardım mən edilir. Çekilişləri izlədilər deyək. Haa. Sağ olsun. İlmaşlılar mənə yardım edib deyək. Allah canı sağ olsun. Her iki evi. Allah hamısının parasını saxlasın. İnşallah akşam Əmir xanım güzel yardım edecek. Əmir xanım, hə. 9 mayda demişdi inşallah. Ver bəri kişi. Biz de bunu yekunluyduk. Şüphad var, geç gidildi. Ondan sonra kalır bizim işimiz.
xorok kişimiz. Bu restiz istəyişkanı. Hə, indi düşürük. Pal tutmuşuq da ona. Hə, indi onu qutarıq düşürük. Ha, bırak tarımı da hölçü qutar deyil, hölçü qutar. Hə, hə, bundan hə. Bir də şeylə, akonskudan sonra. Betondan sonra, Allah qorusun. O üç çəyəcə betondan sonra hər yerdik. İv suyu. Həm də oros, buranı gördüm, beton tövmüşük, gözlədik qorusun da. Səhər qapının altında, satqa verməsin. Problem olmasın. Ona görə bir saat, saat yarım gözlədik ki, tərtimiz üstdən görək. Dostlar, xarak edirik videomuzu beğenin dostlar. Paylaşın. Videomuzu beğenin, paylaşın ki, gözəl işlərlə tanış olun. Tamam. Bəli. Görün, nə işlər keçirdirik həyatda. Tamam. Şöyle sanamazsınız. Güyücü işler gelir kətdə. Hələ mi? İnternet işler, hə. Akşam zalma olacaq. Ola bilsin, oldu. Bak, o da götürək mi? Ayağın altındakini götürürsen bunu yok. Lap, yok, lap bunu da götürürüm. Her tarafa veririm. Ayağın altındaki mal lazım değil. Buna yürüyorum, değmirim. Değil miyim, koy pul yığılsın. Materyal pul da gün alın zaman. O pullar alak, nağdı yalakta. İnşallah. İnşallah yığılır, kadem. Hadi da, ne olur şey, ver bak. Bir saatte gece olsun. Ay sağ ol. Gece olsun. Olsun. Atan sözünde de hakikat var sana. Sözü diyelim ki yine tutsun ki. Nolaysın. Orası da var. Bu gelir. Gelsin diye sağ olsun. İndiye kadar yaptık. Bəli. Ya onu bitiriyor mu? Yok. Hacı 300 mali yakın gelipti. Helal. 300 mali yakın. Allah canlarını sağ olsun. Güllerin dolayı. İndi akşam da Emir Hanım yollayacak inşallah. Sabah güz falan. Allah Emir Han da, Emir Han Emin de canını sağ olasın. Ceblerini dolu eylesin. Allah paralarını fırsat eylesin. Allah eşi eylemez. Böyülükten eşi eylemez. Güzel insan. Her vatanda o kişinin görmesek de yani videoda görmüşük. Ben görmüşsem de sakınmam tanışmış. Tekrar bir tane geçir kurup gidin. Başı düz. Her vatanda güzel işler attım hatır. Allah Allah eylesin. Allah onun nevelerini ona göre doyurdu. Buyurun. Onlara şimdi para gelecek sen. Para? Ne para? Bağlanma olsun. Burada para çok olmalı mı? 2 tane kaldı. Selam. Selam. Öce kakam da her yerine meriyle. Allah'ın seni seyir edersin. Hadi kardeş. Hadi. Unutma bak. Dön mi? Buradan da hırçı gelişti değil mi? Pardon? Buradan. Ha, bir çay. Ha, ben. Buradan işe göre rengi. Hmm. İşi bırakma öyle. Ve buradan şu bol mümkün. Ben bana bir uzak koyuram da. Rengi görmüştüm.
məşğul var. Yox, sabahadır. Hə? Sabahadır. Beyin oxşub istirahət edir. Hə, gözəl oğlan. Palsa gələndə çəkəsən orada. Səsəmir, təzəsən. Allah səhəni çox ciddi oğlan. Nəni getdi? Yine birleştiğim abi. Yine zaten ileri böyle. Dövme orandaki tabi yakın uzun arasında olur aslında palçıkla. Ha ha ha. Arası dolduranda kanka kendini palçık eder geri edilir. Ona göre onu akır değil. Oranı eləmişəm, çox qalamışam ki, şey eləməsin. Kəndiri vurayım. Qaqa, mənim tək şımanı. Hə, burada, burada. Bunu ala bir dənə. Şıma lazım da. Al, şu burada. Hə, olar indirəm. Dostlar, xanak edəm, bu sırada dəstur alın. Videomuzu beğenin, paylaşalım. Daha çok insandan görsün videolarımızı. Bana şeyler. Herhalde videonu beğenin. Her bir tarafta. Marmaklar olsun. Ne istiyorsun? Maşallah ufak kese geçiyor. Geçiyor taktı. He. Orada buradan geçer. Hı. Buradan da sən 4 qatdır, buradan da sən 90 səfirəndən açır. İmkanla yekə biri hə, amma paradızın yox olsun. Qışda çıqızdırmaq da olur. Amma belə hə, Nihadın bəy otağı da bu. Allah kız. Nihadın bəy otağı inşallah. Evlərin hiç babalıcı otağı. Başım karşı çok kötü olsun. Bir oradan çek. Ha buradan çek. He. Kölgede dur dostum. Gündüz durma. Gündüz gözünü göre tekrar değil mi? Ya oldu ben burnum kanıyor. Gözüm kızarır. Kanım torun tamam. O vaxt başıma tez düşəndə tez. Ondan da. O zədə görsən hərəmə gedir. Zədə var hərəmə görsən. Buranı da bağlayaq. Şey padvalı. O duyamam. Gün elə uzanıbdır. Gün elə uzanıbdır. Hə, hətta 8-də. Hə. 8'in yarısı belə təxmini qaranlıq üçün. Dünən biz burada yedik 8'in yarısı. Ama yarı yolda yağış tutdu. Ha, dön bir yağış da var. Yağış da var. Yürüyük yanır, yanır. Yağma yaxşı değil. Yağma yaxşı. Quruqla kesir. Soğan əkənlərə yaxşı da. Ama həkin əkənlərə yaxşı da. Ama bizim sənin kimi, mənim kimi insanlara hə. Ama sonra da kendine yazıklar oturup bir gözü için. Kusma. Bu sonların uçuruyor ondan çıkıyor. Elbette. Bir bir yere kaç çektiler yazıklar. Birden tutuyor, birden tutuyor. Gözlüğü. He, gitti, vaziyetleri yaşıyor. Hmm. Gitmedi. Ama kendi maya çıkırdı. Ne kadar olmasa maya çıkıyor, onu söylüyor. Haa. Onu sürkat diyor. Sonunda kefe yakılıp yakışıyor. Ama gene olmağın ne biz yani. Hmm, hiç. Bizim çamakla bak. Çamak ne kadar yakışı olan da. Olmanın ziyanı yoktu. Haa. Ne ziyanı? Hay Ceska. Ya Kobi verdi. Kıkır.
Tutun. Yarım saat. Ofşi. Beton uzattı. Hala daha burada bir işimiz kalmır ha. Ya ona var ki onu da karıştı. Dostlar, xahiş edirəm, dəstək olun dostlar. Videomuzu bəyənin, paylaşın. Daha çox insanların bu gözəl işlərimizdən xəbər olsun. Allah hər birinizdən razı olsun ki, bu gözəl işlərə dəstək olsunuz. Allah hər zaman sizinlə olsun inşallah. İnşallah. Güzel oğlan. Senin kazanın, fakanın. Cesaret de fakan tanımış. Fakanı meşhur edeyim. Atan başladı ya. Başlayıp sanmasın. Bəli əziz dostlar, həm də canlı yamaşmışıq. Videomuz gedə-gedə inşallah yaxşı olar. İnşallah. Dünyanın hamı. Bəli. İnşallah. Niyə birləşmirlər gene? Materialın pulu yığılar. İnşallah. Canımızda. Kaka. Evlədran götürüb. Ala. Bu birləri də ala kaka. Bunları pencere lazım. Seher olsa alacağım. Yeri yazarız. Siz sabah ben neye gidelim? Sen de burada yazarsınız. Ne lazımdır? Hamıttır. Sırgadır. Yani her şey yazarız ki yani ne lazımsa. Ha? Ne lazımsa yazarız ki bir de maşın gitmesin de tezden. Olsa simet almayacak da. Yine bir tane maşın tutarsız. Bir atıyor geliyerek. Ha? Atıyor gülüyor. Haa. Yine simiyeti zaten. Al getirelim bir defendik. 22 ise 400 alarım. Hmm. 12 ise 300 alarım. Öyle pul gidecek. Şimdi betonu gidecek değil mi? Hmm. Simiyet esas yiyen betondur. Bir hörcüye diye o günden beri, kürsüden beri o kişi almışız. Hmm. Helam var. Tek bir yer neydi? Boşaydı tam. 210 mat simente. 210 mat, yok 400 alacağım. Bahadır. 20 mat, 4 mat, 1 mat bahadır. 7 mat da. 6.50 desem budur. 7.50 oldu, bilmem. 5-8 mat desem ya. Ha? Ha, hepsi 250-200 mat. Aç oldu, herhalde 1 mat farkı var. Ha. Onu demek istedim. Yani ola bilər 1.50 fərq olar. Yəni nədirsə çəkiləndə elə də var. Nə bahadır. Amma bilirəm ki 400-dən 300-dən yaxşı olar, yaxşı olar. Həyat davam edir. Oo. Oo. Gələn arxa bir də gələr, dünyam nəmi? Hə? Su gələn arxa bir də gələr. Bəs nə? Mən vatan yanındakı belə incə. Hə, amma şey. Kur'an hakkı yüreğim elə buz kimi atancılar. Bilmiyorum ki kardeşler ölmüyor orada. Elbette ki. De sağ olsun. Felekler orada. Sağ olsun Kenan başta olmanın, Hafız Baba başta olmanın. Kitay grubu gözler yardımına edildi. İnşallah tam videomuzun akılında seslendirecek. Ve başka emirlerimiz de yardım edildi. Sağ olsunlar. Bəli, Allah canından sağ olsun ki bu gözler işler bize tek koymurlar. Her zaman bize arka durdular. Allah her zaman onların da olsun inşallah. Amin. Allah hər kəsi var eləsin. Amin. Canını sağ eləsin. Qazancını bor eləsin. Ətədir. Allah haqqı həmişə dua edirəm onlarsın. Quranı. Allah köməkləri olsun ki, gör nə işlər görür. Hə, gözəl işlə dəstək olurlar. Biri var, bəli. Yaxşı dəstək olmayasa, amma biri var, pullar gözəl yerə gedir də. Hə. Hamısı yazılır sualı. Allahın hamısı nədir? Hamısı qalır tarixdə. Bəli. Hava girsən rütuba oradan. Nice. Görülən işlər oradan. Deyə 10 il əvvəl, 10 il sonra, 20 il sonra hamısı baxanda deyək ki, biz də bu evə yardım etmişik vaxt ikən. 20 il ondan sonra deyə baxanda deyək ki, belə bir dünyamız var. Söhbət edəyək. Hmm.
Bəli. Kim bilir kim qalayaq, kim bilir. Ölüm bütün dünyasıdır. Belə bir insan var idi. Allah ömür versin hər kəsə. Sağlam ömür versin. Sağlam ömür deyin. Həyat dayı. Həyat dayı, əlbəttə ki. Adama gedir, durduğu yerdə rəhmə də gedir. Ayaq üstə. Allah elə bizim canımızı. Sağlam çınansın, iyi. Sağ olsun, iyi olsun. Daire biri barın başındasın, gelin geri. 10 il kravatta yatmadan zallaha gitmesin, ayısı. Hayır bak, beni kısmasın. Yine de hala beni tanımıyorsan. Ya da ben neyse demek istemiyorum. 20 ildir bilirsen de. Xəstəyə bakarım. Ayısı. 20 ildir. Allah elə her defa dua edilir, mənim canımı. Adam ne kadar? İğne, ne kadar davran, ne kadar mağazı yersen, ne kadar? Gece gündüz güvenilir. Gece gündüz, atanızdan iğne vurur, ben de yatmıyorum. Heyrattı. He, yat. Önce beden... Keyifli ya, istenemir de. He de he, o iğne önce təhsil edelim ki ona. Kaka, buraya gel kızım. İnsan ne kadar davet edelim onu buralar. Bak he, bak Kur'an hakkı. Bir gün mümkün de, bir gün. Elə bir gün yok ki, deyim ki, bugün buna nəsə vurulmamış yatır. Kaka, o qırığı ver buran kadına. Abi, tak. Kismet Allah'tan da. Bəli, kismet Allah'tan da, elbette ki. Allah hava buyurubsa, hamının ömrünü Allah yazır. Bəli, bəli, biz kimiz? Allah buyurur ki, sən belə əziyyət çəkməlisən. Bəli. Püsüyor. Biz de ona razı olduk. Odur ki, yaxşılıq, yaxşı. Say, doktoruq da gəl. Gəl, canlı yer, Rusla gəl, birleşəcək. Odur ki, demiyorum, yaxşılıq edəsən, ne vazgeçsən. Yaxşılıq, kardeş. Pisliyi nə var eləmək, dünyamın nə mi? Bu sözlə pisliyi eləmək olar. Pisliyi eləmək olar. Hə, dəlcəsən mi? Öldüyə buyurma da. Öz düşər. Elə bir sözdən suaf qazansan ki, dünya mənim, onu yazıq tanımaq olmaz. Hə, vallaha. Şərt ödə elə pul verəsən, nəmin pulundan yaxşılıq yerəsən. Şərt od ki, yaxşılıq olsun, iyi. Sana bir söz deyim. Pul. Düzdür, pul da lazımdır, lazımdır. Amma... İnsanlık her şeyden var. İnsanlık birinci, neyse. İnsanlık o gün insanlığa da o Gülkar bir söz yazdı. İnsanlık her şeyden var. Ama hoşuma geldi. Bəli. İnsanlık ölmüyor. Bəli. Yaşatmak da lazımdır. Bu, sen ne diyorsun? Evet. Her şeyin hakkı var. Onu verim o yönü kişi. Onu beğendik. Alın. Mənim hesabımıza bura geçiyor. Aral. Bir dən Allah pisləri yaxşı yola yönətsin. Allaha qurbanım. Yaxşılar onlar da görsünlər. İnşallah yaxşı. Gözəl dünyada. Yaxşı olar, hayır. Yaxşılıq heç vaxt etmir. Əlbəttə ki. Əlbəttə ki. Deyə bir 20-30 yıl sonra deyişər ki, belə bir adamlar var. Gəldi, belə bir uşağı evdikdilər. Görsən, bu da yaxşılıq qalır. Yaxşılıq heç bir zaman unudulmur. Bənədir. Məsəl üçün, atam niyə qədər fəaliyyət göstərir? Nəyinə görə yaxşılıq edir? Əlbəttə, suav qazanmaqdır da, yaxşılıqdır. Bəli, görsən, o yaxşılıq... İtmir. İtmir. Halallıq var. Bəli, sağ olsunlar. Yaxşılığa dəyər verən millətimiz var, insanlarımız var, bəli. Olamam. Hər şey... Bak, gəlin o yaxşılığın başında. Nice. Adam var pisliyindən qalmır, adam var yaxşılığından qalmır. O deyək, bir gün birinə yaxşılığı edirmiş, o da buna pisliy edirmiş, değil mi? Kratona görən bunu görür ki, bu buna nadir pisliy edir, değil mi? Deyək, o sağa pisliy edir. Deyək, ona pisliy yaxşılıysan, deyək, o pisliyindən qalmır. Nice, mən də yaxşılığım, nice. Bəli! Nə, nə? Oy! Hə, onu kameran gət bura, kameran gət. Şad xəbər çək. Səni şad xəbər ol. Həm də 1.8. Hə, söyləyəm burda.
Oradan bir gəncəllərə səs eləyin. Gəncəllər ürəkdir. Gəncəli Ramil qardaşımız var olsun. Hörmətli izləyicilər, Gəncəli Ramil qardaşımız var olsun. 5000 rubl. Ay maşallah. 5000 rubl. Allah vəzim versin Ramiləm. Allah köməyin olsun ki gündə bizə dəstək olsun. Allah razı olsun. Hadi ilk yardım həm yollarda. Gəlin. Bəli, siqaret ver Ramilin eşqinə bir siqaret də çəkəcəm. Dostlar canını verin, dostlar paylaşın. Bəli, əziz dostlar, həm də canlı yayım açdıq. Heç bayaq sizə videoda qeyd edəcəm. Amma deyirsən burada. Əla, sən get ustalarımızı çək, mən də burada yavaş-yavaş. Biz maraqlı söhbət edirik. Bəli, maraqlı siz söhbət edirik. Ha, sağ olsun. Ramiləm bizdə canlımızın 2 dəqiqə qalanında 5000 rubl yardım yolladı. Allah əvəzin versin inşallah. Bəli, görsən nə yaman, bu da qalanın dünyamın əməyə. Yaxşı işlər də qalanın. Dostlar, videomuzu beğenin dostlar. Videomuzu gördün. Bəli. Bax, söz ağzımızdan çıxarır. Görsən Allah var. Bəli, Allahımız. Yaxşı, yaxşı insanlar var da, yaxşı görsən, insanlar. Söz ağzımızdan çıxarır. Hə, hələ söhbət eləyir. Görsən bunu. Bəli, yaxşılar yaxşılığından qalmır. Dünya mənə heçə bax. Görsən bax budur. Görəsən siz kimiyə də canlısınız? Sizin orası da var axı. Uza sən də uza. Hələ mən çıxım ekrana. Fanatlar yonalar, şey fanatlar. Fanatlar hamısı göndərəcəyik. Hələm başım qarışır. Hələm döyüşdə sən duyam mən. Hələm döyüşdə. İndi birinci postuna keçəyim ki. Gedək çay-səhv adlarımızla beton çəkək. Ondan sonra başlayaq, oturaq. Ekran qalanı görək, nə var nə yox. Mənim İrham əmdurur. Fəfəm durur. Fadım durur. Ramiləm durur. Hamısı mənim eşim oxuyur. Sabahım durur. Fanatda səni gözləyir. Midamət durur. Mətanət qadı durur. Rayəbi durur. Rayəbi də durur. Gülxəbi də durur. Hamısı. Əmirxan əmi. Əmirxan əmi. O hey, sürəkdir. Axşamın deyib, şəhət xəbər olacaq da. Eləmi? Hə, Məxanəm tərəfindən. Mən üçün olmalı idi, nəsə düyünə saxlardı, yəqin nəsə alınmışsa. Çünki 9 may günə idi. 9 may günə. Hə, düyün olunur da. Nə olunur? Nihat səndir. Deyirə qoy hinin üstünə. Yox, mən kasa sarım yoxdur. Deməli olur, lagondanı saldım taxtıya, bunu kəsmək üçün. Aça bilmədi. Həmişə əlimdən belirdim, rahat açam. Təsəvvürlə qas açam. O qədər sıxıldı ki, ağzı. Bəlkə yalan olmasın. Cəsarətlə yarım saat üçün qoymamışdı ki, ağzında eşyə almaqda var ki. Cəsarət oğlan. Hə, mənim başım qarşıdır, qarşıdır. Sən get çay işlə, nə? Oturaq, hə, bir iki oturaq. Ə, çay da, sən gedir, narahat olma, qədər. Vuruşla da mən birisi. Haa, burda eləmiş. İki qaqa da bizə birisi. Əsas iş deyə, əsas. İş vacibdir, say həm qaqa. Əldən qaqa, əldə qaqa. Bir saçın deyə, həm əşədə mən gözü. Deyirəm, mənə fikir verməyəm, mən birdən düşürəm, su içəm. Çay içəm, bura bilinəcək çay içəm. Haa, biz də çay içəm, yatanda mən. Eyvallah. Mən hələ başa düşürəm, su hamısından yaxşı. Mən su yəsi, su yəsi. Daha doğrusu, indi keyfiyyət çay yox, deyə olur. İçinə atan rəng. Ölü çay gəlir, ölü su. Su eləm ki, bax, səhər-səhər gəlləm. Gəlləm və səhər-səhər. Ramiliyə deyirəm ki, bura birinci çaydan qabaq. Su gəl. Su, hə, su. O su ki, biz kəlçirəmiyik. Deyirəm ki, Deyirlər gündə ən azı 2 litr insan su içməlidir. Hə. Çəkin əgər 60 kilo olursa, bəli. 3 litr su qəbul edəməz. Çünki onu mənə Rusiyada bir həkim dedi. Deyir, demirəm, buz kimi. Buz kimi su iç. Biz də 40 dərəcədə çay içirik.
Biz de 40 derecede iki yarım yıkıyoruz. Ne ne düşmüş. Badvalda da rahat. Bir grafta durarsa. Ha, o hiç öyle. Mesela orada yerler göstereyim. Arabi diyorsa çay çek. Hem de biraz gün olsun. Nasıl var ha? O diyeyim de sana bekar olan da olsun temizlesin sulasın ki. Topaktan da filsek, bir işi güzel değil dünyanın. Bak kışta bu vakti karanlık düşür. Kışta bir işte altını yersin, karanlık düşür. Ama kışta da bir iş yakışır ki bir diz işti sende. Gelsen mesela bir diz işti. Ama yerde gelsen. Ya Allah hakkı 11, siz burada ne çeydi gidelim? Ya 12'ye kaldı. Ha 12. Ha. Böyle şeyler işledik. Sürün bekanı zaten yaydın, elin götürsün. Sağlamasa. İstedi. Yok ey, almasını koymuşum aslında. İlan malıdır ki, tərpənməsin. Ne bilirsin, problem olmaz. Ha, cəsarət oğlan. Ha. Vurur. Hamur, sen şükür. Vedranın içinde kalmış ne parça? Yukarıda. Ben sen yukarıdan. Bakarsan ben. Baktım üç metre orada var. Karıştırmış. Getirmedin mi yoksan? Hı? Yok. Dostlar, dönüz benim dostlar. Geçer diyorsan benim. Böyle, el dostlar. Hakmatlı kardeşimiz var olsun. Hakmatlı hanımın adından yine bu gönderdi. Kardeş bir düşün kendisi. Yerin bir onun adından olsun. Sağ ol, Fatmazlı kardeş var ol, Fatmazlı bazı. Allah korusun size. Amin. Allah hamsın canı sağ ol. Amin. Bu Fatmazlı kardeş yerden gönderdi. Fatmazlı bazı adımlar. Güzel insanlar. Davamımız inşallah dolu. Bəli, canlı yayımıza 7500 rubl maddi yardım gəlir. Rəyiklər, 7500 rubl. Ne diyor? Tamam şimdi diyor Bəli, qoyun mənə. İnşallah görək də, büyün mənim adımla görək də. Büyün nə olur? Yox, kim dinləyir mənə əmin adımla? Görək də, əmilərim, hələmdirlərim, bazılarım hələm çox bilmir mən burdayım.
kör çıxardım oranı kimi. At qırağa. Əgər bir dəfəni yığma bir dəfə. At olsa işləyəcək də qırağa. Hə. Yanında əziyyət çəkmə. At qırağa içəri təmizlə suya. Gəl axşam tərəf. Biraz da qaranlıq tutmaq. Bax beton tökülə dünyamı. Dünyamı çox tökülür. Zəfər deyir dünyamı yanında. Ha yox palçığımız var. Başla. 5 dəqiqə qaldı. Ha bura yaş deyə buranı sulamaq lazım deyil. Yox yox yox. Yox lazım deyil baxdım. Palçıqdır. Bəli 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 baxdım. Düşür ora. Ha düşür. Ha qaqa bir dənə torpaq qoyma altında qadan al. Hələ görmə. Qardaş yenə yardım yolladı. Ayırmışlar. Maşallah. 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 Minlə indi yolladı. Allah hamısını var eləsin. Canını sağ eləsin. Tüm izləyicilərin hamısına ayrı-ayrı. Bəli, Fatmazlı qardaş, hörmətli izləyicilər, 1000 rubl yenə öz adından yolladı. Var olsun. Allah bəzin versin sənə. Çox sağ olsun, çox sağ olsun. Öpürəm hamısını. Çox sağ olsun. Allah var versin. Hə. Bərəkət gətirəcək. İnşallah, inşallah. Bizim ümumiyyətcə bütün canlılarımızın hamısı bərəkətli olur. Hamısı. Hamısı bir-birindən gözəl olur. Bəzim olur, yenə yaqa gətirəcək. 1000 rubl Fatmazlı qardaş, yenidən öz adından yolladı. İnşallah, inşallah ki, gözəl günlər olacaq. Görmüyorum, beton oyunda böyle çok istedim. Ha, ha. Ha, ben de geçeyim size deyim. Şey, bir tane de bura var. Deyip cesaretini ayağımın altına gidelim. Deyip ora. Ora tökülmeyecek. Niye? Çünkü orada plakan oluyor. Neyi geçtirsin? Artık əlavə. Bura beton tökürsen qaqa. Sen üstünden örnen hörgü hörsen. Bir de indi hörgü kalkandan sonra bura kadar da. Böyle buranı polka kimi istiyaç verirsin. Ondan sonra ne koysan koy. Buz kimi. Buz kimi öyle xala denkler. Kompot, mürəbbə, şorba. Ay sol, hə də da. Onu da ola bilər ki, qaqa, oranı dolduraraq şey belən, ona görə deyirəm qırağa. Hə. İndi kubik bizim razmerimiz bilmirik də harda duracaq. İcazə verin mən çıxım indi. İcazə məktəb pulu. Ki görüm hə bura. Sası belini gözlə bura. Qoy. Hələ sən mal lazımsan, ni? Keçiş eləmə. Nə olur olsun. Gətirin. Ho. Ay, gətirim nədir? Gətirim də sözdür. Ya Allahın adı. Allah İnşallah, inşallah, inşallah. Ha bu, sen bilmirsen biz postu koş aparırız. Koy. Yo he. Ruslar zahmetini tereyim. Koy. Bu diyorsan bu göz aramızda. Ha. Bizden kakam. Biraz naz idi. Çünki üstündə kubi olacaq. Bura hörləcək mi? Bura böyük qıraq hörləcək. Burada. Burada. Kəllədə. Buradan da pləkən olur. Yəni buradan başlayacaq pləkəni. Rahat çıxdım. Rahat düşdüm. Rahat dəyə usta gəlsin. Başın dəymir ki. Oğul deyə oğul. Hop. Badana. Dəyən qaqa. Tez-tez dalını qabağını kəsmək ki. Opsi ortağın deyirsən. Ha? Opsi ortağın deyirsən belə. Ortağın deyirsən belə. Hələ hara deyirsən? Ay maşallah, ay usta. Bəli. 2000-də yol. Bura ay usta. Ay usta. Xaçmazda bu qan elə, xaçmazda mı? Xaçmazda. Demem, gözümün ürəkli. Ürəkli, insanlar görürsən qaqa. Bəli, millətimiz var. Millətimiz var olsun. Allah da onları sağ eləsin qaqa. Ya Rabbim, ya Rasulullah. Onları həmişə qorusun. İnşallah. Çünki ayrılsın. Çətin bir vaxtda, çətin bir... Çətin, bənədir. Bu cür vaxtda, bu cür şeydə... Görmeydi ya, 1-2 tane yok, 4 tane böyle. Ne kadar kaldı? 4 video, 5 video. Değen de temiz tökek tutarak bilek ne kadar. Hayır. Şey, bir tane benim malım şeyin üstündeydi, kadanam. Onu verim, ha prekeniz. Bu ne kaldı iş yok, burada böyle.
Doğulsun sen bu nedir? Qeyri-adi bir şey var. Kalinlikdə elə. Kalinlikdə açsa. Qursa malanı qadan. Oradan tala-bala gid al yerinə. Ay yaxşı. 200 manat. 200 manat. 200 manat. 200 manatdan son şey oldu. Elə mi? 5 minlik bir kaçmazdan 5 minlik bir ramın əmi. Hə. Yani, 1000 nəfərə desin 500 qoy olmuş. 200 manatı keçir. Hə, yaxşı olar. Allah. Şəxsən Allahdır. Allah qoy. Allah, Allah. Allah bəndəsin sınağa çalacağım. Bəndəm şu şeyde yoksa. Bəli. Bəli. Düz. Düz qardaş. Düz. Gəl hər zaman deyəsən. Min şükür. Ay Allah. Min şükür. Bu gün ona da şükür. Bəli. Her zaman yaxşı olanda bir gündə bir ayda 10 gündə pis olur da dünya mənim. Yox ya qaqa bir sən etsən indi düz deyirsən. De o daimi bir adamda da pul olmuş. Vallah indi özümüz indi bizim işləyəndə pulumuz olur. İşləməyəndə yenə pulumuz olmur da yəni rast olur. İndi hamı da qoyaq öz yerimizə. Vallah. Göndərənlər də əziyyət çəkir. Allah haqqı. Hamı əziyyət çəkir. Hamı. Rusiya nereye bir yer bakıp sana kar yağır. On deyirəm de. Kar yağır. Yani. Zəhmətlə, əziyyətlə. Dedim bırakıp sana kar yağır. Bir lokma çörəkdən ötəri bir hamısı hərəsi bir tərəfdədir. Bəli sağ olsun da ki. Sağ olsun. Kəs boğazından kəsib bura. Bəli balasıncağın ağzından kəsib bura yardım edirlərsə. Bu öfdür işte. Bəli onu özə. Kübedirə qalır. Hə? Kübedirə qalır. Ödü qaldı qaldı da nereye danışsa ki göz cimmək yaram. Allah sakin olsun. Mənim. Buraya qayda qanun var. Bunu 5-dən aşağı 5 qoymazam qardaş. Yerəm bir günə quruyar şey. Hə? Bir gün, iki günə qədər. Ə sən çıxırsan, ə prosta hörmək olmaz da sabah. Yəni ki, özüm otur. Dediyim məsələ, beton başın qurulma qoyanda yox, təmiz eləb ki, təmiz. Təmiz, hə, yekunlayaq ki, əlimizdən daş düşür, kubik qırığı düşür, özümüz düşürük, taxta qırılıq düşür. Bura da bir nazik istiyəşkə verəcək. Qırmayaq da. İki dəfə əziyyət çəkməyək. Bir dəfə. Bir baxırmış ki, ən axırda bunu. Hə, ən axırda buranı eləb ki, kanes vurub. Yaxşı. Hə. Bərba. Get hə, atan gör nə deyir. Nə atım mənim bu deyir. Elə? Hə. Bu palçı kəsib edir. Hə, deyə bax, sənin ayağının altına qədər. Deməli. 4 dənə olacaq da. 4 dəfə 30-um. 1.80 deyir də. Elə. Yox, 1.20. 1.20. 4.30'un 1.20. 4.30'un 1.20 deyir. Haradasa buradan bura qədər. Deyə bax, bura qədər tüküləcək. Çünki pləkənin pilləsi buradan başlayacaq ki, o. Ay, maşallah, xaçmazdan mənim, maşallah. Allah var eləsin, Allah qazancınızı bol eləsin. Xaçmazlı qardaş 1 rubunla yolladı ki, ustalarımıza şirniyyət alarsınız. Çox sağ ol, çox sağ ol. İnşallah yazın Nihadın evine. Allah əvəzin versin. Öpürəm. Yazın Nihadın evine. Əsas qaçanı qovalamaq lazımdır. Şirniyyət var, şirniyyət. Şirniyyət var. Hər zaman var ama. Şirniyyət olmasa da olar. Əlbəttə. Şirniyyət olmasa da olar. Əsas materialımızdır. Əsas o da iş getsin. Bəli, bəli, bəli. Son bir hə? Qaqa, bax bura məsəl üçün nə qədər gəldi? Ara kimi olacaq. Gel bak dostlar. Bir dönüm benim dostlar. Bir kişi getti de bak o bir kırık yedi. Bir kişi? Bir kişi de tutun. Ha bir kişi de tutun. Böyle şirniyatımız boldu. Her şeyimiz boldu. Şirniyat olmasın. Materyalımız yoktu. Materyal lazımdı zaten. Materyal iş görmek için. Görürsen olur. Bak ne güzelleşir. Yine çok adama hələm çıx gülməli gəldi. Yəni bu bilməyənlərə deyirəm. Deyirlər bu nədir burada? Bu usta ağa yəni. Usta burada iş görür. Usta burada nə şey yazır? Sənət işi. Özüm ölüm. İndi çəkilişlərdə, çəkilişdə görəsən. Bu evə dəyəcək bax bir dənə bura. Bax bir dənə bura evə dəyəcək. Şey, çıxaq çölə. Atan sağ. Əz dostlar, əz böyük ailəmiz, canlı yayımız 1 saat tamamına qədər 430 manat 430 manat yardım gəlib. İstərdim bu 430 manatı göndərən, yardımı göndərən kimlərdir? O barədə məlumat verim. 5000 rubl Gəncəli Amil qardaş, 1000 rubl Xaçmazlı qardaş, 1000 rubl Cəllabatlı Ağayev İbrahim qardaş, 500 rubl. 1000 rubl Xaçmazlı qardaş bacının adından, 1000 rubl Xaçmazlı qardaş yenidən, 2000 rubl yenə Xaçmazlı qardaş, 1000 rubl yenə Xaçmazlı qardaş,
5000 rubl Ağcabədi Vəfa Əmirxan Əmirin adından. 1000 rubl Gəncəli Ramil qardaş Səbuhun adından. 1000 rubl Gəncəli Ramil Dünyaminin adından. 1000 rubl Xasmazlı qardaş yenidən. 1000 rubl Gəncəli Ramil qardaş İlham Əmin adından və 1000 rubl yenə Xaçmazlı qardaş. Bu günlərim qardaşlarımız çox gözəl yardım etdilər. Rus pul dedi ya da? Yok. Rus pul dedi ya. Bacı salam salam, çok güzel, çok güzel, Allah korusun sizleri. Size Rus kartı atan yoksa Azerbaycan kartı? Dostlar videomuzu beğenin, dostlar videomuzu beğenin. Diyoruz ki de, dünyanın abi. Amin ismini. Amin. 450 manat, hürmetsiz tercih. Necədir? Keşek, keşek. 450 manat, güzel yardım. Keşek. 450 manat. Çok, çok güzel. Çok güzel. Bizimki sakinliği, bizdeki destek yollar. Allah hamsını korusun. Allah hamsını korusun. Allah hamsını korusun. Siz de sağ olun. Gətirib qurarım. Tamam qarışdırdım baxacaq. İnşallah, inşallah. Posta da yenə dəyəm. Var ol, məsələ qarşı, var ol. Yaptım. Of balana. Ya Allah'ın adı. Buyur. Güzel oğlan. Götür gel. Bugün posta möhkem dayanmışlar ya Rus'la. Tamam. Biz kanunlu posta girmişiz. Kanunlu posta ya bura. Kanunlu post bak buradır. Yeraltı. Yeraltı post. Özümüzde post düzeldirir. Bak sonra deseniz ki postunuz yoktu bak varımızdır ha. Sen bunda şey görsen bak suyu çıkar özüne bak. Yerlenmişti de canına çekme de yine. Görsen bak çıkar özüne. Koy geçsin bir reste tökeş sonra yayak. Böyle her dostlar 5 manattan nasip hem de falan adımdan gönderildi. Olur sen üstünü bulayacaksın. Hayır yok bulmaz. Thank you.
Hə, götür gətir qoy bura, mən də buranı düzəldim. Şəhərimə fəsiyyəsi. Bəyənən çoxdur işlərində sən yəbər. Həm deyir, o malam belə-belə işləyir. Ləzzət edir, deyir bana. Görsən olur, nə alınır. Süper. Ha, kurusun laf kesin. Hı? Kuruyanı laf kesin. Ha, da ağaranda laf kesin. Bunun bir şey yaxşı oldu ki, saat demeyecek de gün vurulmur da yani. Gün vurmayacak da büyük, hı, saklamayacak. Ona göre bunu akşama sakladım da kadar. İsti vurur. Deyir bu aralardan isti vurur. Gün deyen kimi çatdırmıyor. Çünkü simenti var da tez kuruyor. Öz hoşuna kuruyanda çatdamır. Hamısı mənim yazılır, anlıyorsun. Millerimiz 61 sandığına düşür. Cəsarət oğlanda tanıyırsan da, ha? Allah saxlamış bu da səpildi. Gətirəyəm. Ha ha ha, boy dayanma. Gətirəm nədir ki, yəs yəs yürü. Birazdan qoy yəşəyəm, gözün başı görməyəcək hər nə tartıram. Sən yalan kutka qalırdı. Hmm, bu ne diye böyle uzun dedi, canınızı yalnız. Ben alacağım, ben bunun elinde şeşedim vardı. Sen, sen elinde alacaksın. Ben şu, ben şu mu alayım? Nasıl yok seviyorum. Şu sen sen bunu sonra. Yok, sağ olsun. Olur. Yok, sağ olsun. Güzel, ben hareket edelim de ne kadar, yani. Ben bir o kadar, burada hem de yakışım. Hmm. Kaka, tahmin ne kadar neçe vedra kalır? 3 vedra. 3 vedra. 3 vedra. Görece. Koyuyorum. Artık koyuyorum, koç. Yok, yok, yok. Əziz dostlar, əziz böyük ailəmiz, canlımız və çəkilişimiz davam eləyir. Video çəkilişimizi yekunlaşdırırıq. Video çəkilişimiz zamanı bu günlərim gün ərzində gələn yardımlarımızı səsləndirirəm və bugündən qabaq, dünəndən bəri gələn yardımları. Deməli, Nihat Balanın evinə gələn yardımlar ümumilikdə 900 manatdan artıq, yəni 1000 manatdan artıq yardım gəlibdi. Qeyd edirəm kimlər tərəfindən gəlibdi. 500 rublunu Ağcabədəli Kamil qardaşımız, 500 rublunu Biryanskidən Əhliman, 500 rublunu İmran Aytac Balanın adından, 500 rublunu İmran Aytac Balanın adından. 500 rubl Podolskidən Ağzıbədəli qardaş, 500 rubl Gəncəli Rövşən qardaş, 2000 rubl İrmaşlılı qardaş, ümumilikdə 10.000 rubl, 12.000, onda şəhidin evinə, 10 manat, deməli, Əmirxan əminin kiçik qardaşı. Bu gün ərzində gələn yardımlardır və canlı yayımız zamanı, bugünkü canlı yayımız zamanı günün ikinci yarısı Nihada gələn yardımlar. 5000 rubl Gəncəli Ramil qardaşımız, 1000 rubl Xaçmazlı qardaş, 500 rubl Cəllabatlı Ağayev İbrahim, 1000 rubl Xaçmazlı qardaş, Xaçmazlı bacının adına, 2000 rubl yenə Xaçmazlı qardaş, 1000 rubl yenə Xaçmazlı qardaş, 5000 rubl Vəfa qardaş Əmirxan əminin adından, 1000 rubl Gəncəli Ramil qardaş Səbuhinin adından, 1000 rubl Gəncəli Ramil Dünyamın Ustanın adından, 1000 rubl Gəncəli Ramil İlham Əminin adından, 1000 rubl yenə Xaçmazlı qardaş, 1000 rubl Gəncəli Ramil qardaş xanım izləyicilər adından, 5 manat Nasim Məhəmməd Balanın adından, 65 manat Mələk xanım adından, 12.000 rubl Əmirxan əmi Ağcabədi Vəfanın adından, 500 rubl adını çəkilməsini istəməyən əmimiz tərəfdən, 500 rubl Mahir əmi tərəfindən, 20 manat Yevlaqlı Fuad qardaş xanım izləyicilər adından, 1000 rubl Gəncəli Ramil yenidən və 1000 rubl Rostovdan Cəlal qardaş. Ümumilikdə 2000 rubl mində şəhidin evinə.
Deməli, hörmətli izləyicilər, Kitay qrupunun hələlik göndərdiyi yardımı da qeyd edirəm. Kitay qrupundan Şahin qardaş 25 manat, Xaloğlu 25 manat, Apo 25 manat, Mehdi 25 manat, Nəsimi 25 manat, Hafiz dayı 25 manat, Kənan qardaş 25 manat, Xəzər qardaş 25 manat, Roma qardaş 2000 rubl. Deməli, bu Nihadın evinə gələn yardımlardır. Şəhidimizin evinə gələn yardımları da qeyd edirəm. Şəhidimizin elə valideynləri də hal-hazırda canlı yayımızı izləyirlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 500 rubl Cəllabatlı Rauf qardaş, 20 manat Masallının Ərçıvan kəndindən Həsənov Adil, 500 rubl Volqaqratdan Emin, 10 manat Naxçıvanlı Elvin, 10 min rubl İrmaşlılı qardaş, 1000 rubl Rastovdan Cəlal, 5 manat Uzardan Fərid balamız. Bu günlərim, deməli, gün ərzində gələn yardımlardır. Əziz dostlar, video çəkilişimiz başa çatır, canlımız isə davam eləyir. Biz hal-hazırda canlıdayıq. İnşallah yardımlarımız bundan sonra da gəlir. Xahiş edirəm, videomuzu bəyənin, paylaşın və daha çox insanlar videolarımızı görə bilsinlər inşallah. Sağ olun, gecəniz xeyrə qalsın.